Validəm. Ha, validəm. Mən validəyə. Validəm Xalidə. Görüşünüzə hazırdırlar. Gəlsinlər. Buyursunlar. Gəlin. Daha doğrusu gətirin. Elə bu arada onu nəzərinizə çatdırım ki, Nigar Qalfabaşı artıq ərə getmək iqtidarındadır. Onu yaxşı bir, uyğun birini seçmişəm. Siz də uyğun görərsiniz, bu illəri dalından deyək geçsin. Nəysə. Sümbül ağa hazırdır orada. Gətirin. Başa düşdüm. Sağ ol. O burun dəsmalı deyil. Bəs nə üçündür? Deməli, bir günlərim sən gedəcəksən Sultan Süleymanın yanına. Bu yaylıq onun üçündür. Yes! Başa düşdün. Romanları bir biraz bəriyirsən. Və Sultan Süleymana danışırsan xəlvətcə. Xəlvətdə durub, qaça-qaça gəlirsən. Baş üstə. Validəm Xalidə. İzin ver, əlindən öpüm. Az dəyən. Validəm sərtizin əlini yumuyub. Suya allergiyası var. Məndə nəm safetka var. Nə var? Nəm safetka. Silib. O nədir? Nəm safetka bilmirsiniz nədir? Başındakı broşkuyu çıxart. Sən hansı cürətlə Validəm Xalidə xanımın yanına broşkuyla gəlibsən? Onun qarşısında broşka taxırsa, çıxar da onu. Sən elə bilirsən ki, getdin, kəbin kəstirdin, yerini dəyişdin. Sən bizim gözümüzdə həmin yerindəsən. Validəm, Xalidəm, xanım, xanım. İcazənizlə nəzərinizə çatdırım ki, biraz əvvəl Molla Səlim İbn Əbdullah, İbn Əzun, bununla, yəni Hürrəmlə Süleymanın kəbinini qıydı. Aslan səhv edin. Səhv edin? Səhv edin. O bizlə... Hırlama! Biraz ağır ol. Gələnə hırlayır elə. Mən səni güya tanımıram sən kimsən. İcazən ona bir iki kəlmə kötü söz deyim. De. Mən səni tanımıram güya. Aslan o deyildin ki... Burçalı İbrahimin klipində çəkilən. Sən deyildin ki, Sultan Səidənin diskini daşıyan. Sən deyildin ki, yıka... O yıkan adı nədir? İsmail yıkan. Ay, sağ ol. İsmail, üzr istəyirəm. İsmail yıkan qabağında ondan avtoqraf istəyən. Sən deyildin ki, Mələk xanım xanımın konsertində qabağında durub video çəkən. O sənsən, biz özünü tanıtma, hürrəm.
Validəm Xalidə. Əgər bir ədalət varsa, mənə də işləsin. Nə işləsin sənə? Siz çalışın, adil olun. Zira bugünə qədər olmadınız. Siz məni çox alçatdınız. Məni çox əzdiniz. Yaxşı elədim. Əkçi bilədim. Deyəsən, sizin yadınızda çıxıb. Siz Türkiyədən gələndə otellərdən şampun, sabun, ağ xalat, dəsmal, qırmızı başmaq, ağ başmaqları uğurub gətirdiyiniz. Siz deyildiniz ki, şəhzadə pişik gün elə bərəşişkarlıq eləyən? Ya, bəlkə mənim kürəyimdədir Qaraçıxur Sultanı Namiqin şəkili olan. Aslanma, rəyanı gətirərsən. Mən kürəyimizə bunlara baxmayaraq sizin əlinizi öpməyə hazıram, validə. Mənim yanımda olun. İt aparan olsun. Öp deyir, başına qoyma. Broşkanı açsın. Broşkanı aç. Ama broşkanı gəlməsin. Bunu mənə Sultan Süleyman verdi. Bura qoy deyirəm. Sən o broşkaya haqq etməyibsən. Biraz aşağı qoysaydı, əli quruyardı. Gördün? Gördüm. Git. Onu aslanıma həsrət qoyaram. Mən bu dəqiqə gəlirəm. Ya da pişik gün əli get gətir. Tillahi! Bütün işlər tökülüb qalıbdır. Sən soturmuşsan burada qızlarına çələ döyürsən. Paltarları yumaq lazımdır, qabları yükləmək lazımdır. Uşaqların bezlərini dəyişmək lazımdır. Dur işvə! Get də buradan. Dur işvə dedim sənin. Ha, yürü get buradan. Görürsən burada söhbət eləyik, anekdot danışırıq, camaq. Yürü get işindən məşğul ol. Sənə gələr darxar. Bu işləri kim görəcək? Bu saat əlimin arxasında sabir həsrət abbas şilləsi qoyacam, işləri görəsən. Vallahi əlimin tərsinəsindəsən sən. Gülağa, kiri! Əmənlə sən kiri, ayma, kiridir! Dəyərin! İkiniz də arvas kimi burada neydi qırısı birbirinizi? Ma deyir kiri. Nə deməli deyir? İftiratı. Gedin gözüm sizi görməsin. Paltarları tülüyübsünüz. Ütü xarabdı. Hay? Bu boyda sultanın sarayında ütü xarabdır. Rədd olun buradan. Rədd olun. Sizin ikinizi də qalfalıqdan çıxardacam. Bu da qəşəkdir. Yenə gəlir. Yenə gəlir, görənə gətirib. Validəm Xalidə. Xaş pişirdim. Bütün saraya dağıtdım. Dedim sizə də gətirin. Hanonun sirkə sarımsağı. Düz deyir, hanımın sirkə sarımsağı? Sən özün yiyibsən ondan. Xeyr, mən sirkə sarımsağı yiyə bilmərəm. Niyə? Axşam sultanım məni gözləyir. Hə, o nə diskdi? Sizə müjdəm var. Nə bu? O nədir? Qəbəyəm. Haran qəbəsidir? Haran qəbəsidir? Qəbə deyir. Ha? Mən qəbəyəm. Qəbə nədir? Ultrasonudur, ultrasondur. Ultrason nədir? Çəkdirib verir. Şəhzadə gəlir saraya. Nə arı? Şəhzadə gözləyirik. A, bəlkə xaşda yiyib köpübsən? Xeyr. Sən yemişdiyi xaş? Bugün səhər Sultan Gülnar xanımın yanına getmişdim. Gülnarə xanım, Sultan, Ömür klinikasına. Aha. Bəli. Nə oldu? Və sizə müjdəli bir xəbəri var, baxa bilərsiniz. Dedim baxa. Də ultrasondur da, parçalanmışın ultrasonu. Necə də Süleyman oxşuyur. Bırnına bax. Gülüşü də onu kimidir. İzninizlə mən gedim bu müjdəni Süleymana çatdırım. Sən kimsən, ha? Kimsən? Onun müjdəsini birinci mən verməliyəm, mən müştuluqlamalıyam. Mən almalıyam qızılı. Xeyr ola, çəkil az. Özü çəkil, ha? Hara gedirsən? Özür dilərim. Ha, dəyəcəm. Gəl, gəl. Atayar! Atayar! Validəm Xalidə, necəsiz? Yaxşıyam. Yaxşısız? Niyə belə kədərlisiniz? Axırıncı xəbər deyəsən, sizə də xoş xəbər kimi gəlmir. Aslanım məndən icazəsiz kəbin kəstirib. Aa. Mahidevran qalıb gözü yaşlı. Yəni ona görə qanını... Ultrason lap qanımı qaraltdı. Yaxşı, yə. İndi gülmək olar. Hə, Əli.
Yerimiz burada rahat. Adam hiç oraya gelmek istemir. Ama mecburuz ki sen gelesen. Çünkü gülmeye kadagandı. Eli taptık oğlu için. Köməyə desəm özümdə batacam. Başqa vaxtı boş-boş qışqırırsan. İndi qışqır köməyə eləyin də. Qışqır. Qışqır. Qışqır deyirəm ki, bir ağzına gəlir. Qışqır. Qışqır. Köməyə eləyin. Köməyə eləyin. Köməyə eləyin. Az bundan bir səs çıxmadı. Ya. Az başma vurasın. Üçümüz de bir yerde çalak. Babu var ha. Her an öz razı beni ne görüyorsun? Nerede? Babu var ha. Bu hem... hem mahalı koşmak için de hem de pişirikli. Uldurma ye, uldurma, uldurma. Ucu laf bile. İçine su dolu. Ya, bununla öyle, bununla öyle, bununla öyle. O sen razı beni nerede? Ne? Ne? Akşama kim olacak anlayı? Sen ki ne sen çıkmır? Bir daha sal görüm. Gitti dedi. Bunu doldururlar ey biz bir saniye. Neden yani doldururlar? Ha için doldurur. Götürende bakacağız ne kadar götürsün. Bu ayda yol çıkmış. Uşaklar o kadar çaldı ki bunu. Eyaklarım. Az su dolu içine. Yol çıkanda bakın görün ne götürürsünüz de bir özürüzle. Neyini kaldık biz dersin otobüsü. Mənim dəxri yok diye, mənim dəxri yok diye. Mənim dərzi dərzi gəlir. Sən üzə bilirsən et. Mən kaçtı üzrə. Balta kimi? Yok, it kimi. Mənim bu dərə birə, biri-biri it kimi üzrə. Biz bir meh yazdıq ha. Biri qoy oxusun. Oxusun da. Al oxu. Peki kimisi bizim köməyimizə çarptı. Dur ayaqda, dur ayaqda. Köməli! Köməli! Gülmə oxu. Onun qıdığı gəri deyirsən. Oxu. Ay cəmaat, kömək eləyin. Əgər sizə bizə kömək eləsəniz, burada cırılıba görsən. Siz bilirdi cırılıb. Boynuma alacam ki, yaşımı gizlədmərəm. Boynuma alacam ki, Aşıq Namikin fanatıyam. Xahiş edirəm, əgər hər şey üzə çıxmağını istəyirsinizsə, bizə kömək eləyin. Elə oxudun ki, kömək eləmək istəyənlə də köməyə gəl. Opta la! Güneşi kabağı tutursan. Kömeyli! Kömeyli! Ama nerede telefon var? Niye bıyaktın da bize sen gel ya? Orada ne sen gel hadi? Bize telefon bize tutup bırakı burada. Sen tut burayı. Adadayız he biz. Adada ay. Telefon tutmur. Ali! Ben kucağını al. Kaldırım yukarı peki sen tuttu. Ayakımdan tutma çünkü ayakımda limatizmam var. Abi yazı haramdan tutsun.
Gələ tuta, onu yaxşı qaldıq. Ver mən tutum beləncə. Niyə? Gör sənə boyma girir yəkədir. Eşi, verin, mən qaldırım, verin. Yaxşı, mən necə kömək eləyim bəs sizə? Lazımdır. Qalın burada. Kömək elədin, kömək elədin. Canını çıxsın gizlində. Gidə tərzə baxa, tərzə baxa. Bu deyir, de gidə tərzə baxa. Bir saat tərzə baxmaq ola. Təbiyyətin çıxdıq, bəqdirə başımıza. Mənə bax, birdən biz baxdıq. Mənə deyəndə ki, gidə tərzə baxa. Mənə dedim, gidə baxaq da. Mənə dedim, Ölcan tərzə baxaq deyir. Mən nə bilim ki, bu tərzə deyir. Pəncərə bizdə baxaq. Aşığın Ölcan tərzə nə işi var? Siz də öldürmüş. Aşıq dənizə gedər, dağa gedər də. Bəs siz elə dağa gedər. Dağa çıxardı ardında. Kebabılayardıq orada. Tərzə çıxırıq. Krakaborluğundan, krakaborluğundan. Mənim sahibəsiyyətim var, əlim. Ağlama, məni də kövrəldirsən. Mən istəyirəm ki, sən mənə halallıq verəsən o elədiklərimə görə. Nə eləm sən? Qiyə qədəri yoxdur, çatdırmış olanlar. Yedinə gəlir, sən maşın üstə yazmışdılar ki, Aşıq Samirə yekdi. O, mən eləmişdim. Halallıqlı bir. Yanına gəlir, nədir səhrədə oxuyurdun ha, oynayırdın ha. Aşıqda kimsə qışqırdı ki, özünü yandırır, sən aşıqsan. O mən idim. Başıma başqa parı qoymuşdum. Yanına gəlir, yanına gəlmə, sənə telefonlar xatiriyə mesaj yazdım ki, yaxşı eləyim sən, nədir, maşını cızmışam. Allah Allahını verdi də, o olsun da, səni də məni də akula yiyəcək. Akula sən yiyəcək. Səni deyən məni, məni yiyəcək. Sən ölmək istəmirəm. Niyə mən ölmək istəyirəm? Ona görə də bax burada qalmışsan, sən o işlərimə görə. Mən Cəmi Cümrətanı iki dəfə mağzalı çaldırmışam. Məni çıryalara axıraca baxmamışam, necə elə? Hələ mən də zəməli qoruyum, şirməyi öyrənməmişəm. Can! Ay, Əli. Və cəmatın behi batmağı kimə deyirsiniz? Hə? Maskıda zəng eləmişdilər. O, mən batırdım da. Dedim, o yaxşı aşıq döyük. Heç belə, belə o yana da keçən məsələ. Yaxşı, mən özüm üzə-üzə çıxacam, siz qalın burada. Üzə-üzə? Hə. Nə tər sabah həkimi? Belə-belə də sabah həkimi? Diyanlı, mən uşaqlıqda üzgüçülük dərslərini getmişəm. Gəlin, öyrədim sizi də. İlk əvvəl bu jiletləri giyinək. Məndə giyinişləm var. Bunu giyinin ki, suya çüşəndə çoxsa suyun üzündə qalasınız. İlk növbədə ördək üzüşü. Ördək? Hə. Nə təri? Belə-belə. Üzün, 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 həyat şirin. Elə-də elə, üzümə ör gəlirik. Can şirin şeydir, üzün. Bir dənə də var, iç üzüşü. Onu bilirəm. Elinlik hər tutamsana. Elə də. Sonra, elinlik də bəyəkdən ağarım. Bu eləyəmir elə. Yaxşı dilin çıxdı eşiyə. Sonra nə qarırıq? Nə də var? Qurbağa üzüşü. Elə baxmışsan, yorulmuşsan. Sən elə. Yox, bir şey yox, Bir elə, yox, bir elə, çamat bir elə. Mən göstərmirəm, yufka. Hə, yavaş, gəlin. Gəlin əşrini deyən görə. Yavaş. Yavaş getmişdi. Bilirsən, adam belə dərizin ortasında xəyallara dalmaq istəyir. Mən bir dənə film var. Hə. O filmlə xoşum gəlir, Əli. Çıx ora, deyirəm ki, mən kral olmaq istəyirəm. Mən kral olmaq istəyirəm. Mən də sənə qafağındayım. Belə. Belə elə. Belə, belə. Səni sevirəm! Əli, maşallah güldün ha! Sözün açığı, mən özümə söz vermişdim, gülməyəcəm. Amma mümkünsüz ki, gülməyəsəm. Biz Zöhrə xanımında səhnəciyi çox gözəl idi. Amma biraz ağır səhnəciyidir o. Belə... Başqa cür bir səhnə, bəli. Bu səhnəci
Yalnız gülmək üçün. Yalnız gülmək üçündür. Yəqin ki, sən hələ nə həyatda, nə efirdə heç vaxt bu vəziyyətə düşməmişdin. Xeyr. Birinci dəfə idi. Bəli. Söz verirəm, bu birinci, axırıncı dəfə olacaq. Çox sağ olun. Minnətdarım ki, siz mənə bu sözü verdiniz. Mən də özümə arxayın olaraq və sizin bu sözünüzü tutaraq biləcəm ki, bundan sonra mənim başıma belə bir şeylər gəlməyəcək. Əli, bir də məxsusilə qeyd eləmək istəyirəm sənin yumor hissini. Həqiqətən, çox gözəl, incə yumor hissin vardı. Doğrudan buna görə sən ürəkdən alqışlayırıq. Çox sağ olun. İndi isə ekrana daha yaxın oturun, çünki daha vacib deyəcəklərim var. Pasiv həyat tərzi, həddindən artıq köklük, düzgün qidalanmamaq şəkər xəstəliyinə səbəb olur ki, şəkər xəstəliyi də çox vacib orqanları, mədə, öd, qaraciyər, böyrək, göz kimi orqanları tamamilə sıradan çıxarır. Ömür klinikasında şəkər xəstəliyi fərqli və fərdi şəkildə müalicə və müayinə olunur. Belə ki, şəfalı dərman bitkilərinin dəmləməsindən hazırlanan eliksir maddələr mübadiləsini yaxşılaşdırır. Bundan başqa azonoterapiya hüceyrə mübadiləsini bərpa eləyir. Pnevmapunktura, azon torbaları, nöqtəvi masaj, zəli müalicələri də çox gözəl effekt verir. Klinikanın təcrübəsində yüzlərlə belə xəstələr var ki, özlərini olduqca gümrah və sağlam hiss edirlər. Hətta sonradan da həmin xəstələr klinika tərəfinə nəzarətə götürülür, onlara xüsusi qida və həyat tərzi rejimi tətbiq olunur. Və ömrümüzü uzadan ömür klinikasına öz dərin-dərin təşəkkürlərimizi bildirdik. Sabina Parfumeriya və Mağazalar şəbəkəsindən yeniliklər daima davam edir. Belə ki, hazırda da Sabina Parfumeriya və Kosmetika Mağazalar şəbəkəsində dünyada bütün brendlərdə olan ətirlərdən, saç, dəriyə qulluq vasitələrindən, kosmetik makiyaj dəstlərindən alıb istifadə edə bilərsiniz. Və saçınıza, dərinizə uyğun makiyaj, kosmetik vasitələr seçməkdə Sabina Parfumeriya və Kosmetika mağazasında işləyən onların peşəkar məsləhətçiləri sizə yaxından yardımcı olacaqlar. Düz 18 ildə məhz sizinlə, sizin üçün gözəlliyinizi düşünərək Sabina Parfumeriya və Kosmetika mağazalar şəbəkəsi. Təşəkkürlər. Əgər uşağınızın hər hansı səbəbdən yüksək hərarəti varsa, o zaman ona ibuprin siropunun verilməsi məsləhətdir. İbuprin sirop yüksək hərarəti 15 dəqiqədən, düz 15 dəqiqədən sonra salır və bu təsir 8 saat davam edir. İbuprin hərarətə səbəb olan iltihabı da aradan qaldırır və uşağınızın sağalmasını sürətləndirir. Hərarəti olan uşaqlar çox kaprizli olurlar, hər şeydən imtina edirlər. Amma hərarət zamanı ibuprin siropunu sevərək qəbul edəcəklər. Çünki ibuprinin tərkibindəki təbii dadlandırıcı olan portağal yağı ona çox gözəl portağal dadı verir. İbuprin qutunun üzərində yaşa görə dozalanma göstərilib. Hərarət zamanı uşaqların sevərək içəcəkləri sirop ibuprin. Təşəkkür edirik sponsorumuza. Təmiz xalış şirkəti xanımlarımızın rahatlığını düşünərək, ilin 4 fəslində hava şəraitindən asılı olmayaraq sizin xidmətinizdədir. Belə ki, xalça və pərdələrinizin servis tərəfindən evinizdən götürülərək fabrik şəraitində yuyulması, çırpılması, qurudulması və ətirlənərək təkrarən evinizə gətirilməsi üçün sadəcə bir zənginiz yetər. Bundan başqa təmiz xalış şirkəti ev şəraitində yumşaq mebellərin yuyulması ilə də məşğuldur. Hər bir yuma prosesi antibakterial vasitələrlə və xüsusi metodlarla həyata keçirilir. Təmiz xalış şirkəti sevərək daim sizin xidmətinizdədir. Əlaqə nömrələri 012-555-14-14, 555-16-16. Təşəkkür edirik təmiz xalış şirkətinə. Nataxtar limonadları Gürcüstanda.
ən müasir avadanlıqlar təchiz olunmuş zavodda. Ən təmiz təbii xammaldan və nataxtarının əvəzsiz suyundan hazırlanaraq Azərbaycanın rəsmi nümayəndəsi olan EVS şirkəti tərəfindən gətirilir. Nataxtar limonadlarının digər limonadlardan fərqi ondadır ki, dadı və ləzzəti ilə seçilir, böyüklərlə yanaşı onu uşaqlar da çox sevirlər. Nataxtar limonadların ən böyük üstünlüyü ondadır ki, tərkibi təmizdir, təbiidir, yepyenidir. İçərkən ağızda, dodaqda heç bir rəng qalmır. Susuzluğu yatızdırır, ondan başqa mədədə qıcqırtma vermir. Bundan başqa nəzərinizə çatdırım ki, şəkərli diabetdən əziyyət çəkənlər də 0 kalori nataxtar limonadlarını alıb içə bilərlər. Bundan başqa nataxtar limonadları uşaqlığımızın xatirəsi olan duşes və tərxunla yanaşı saferavi üzümü, şaftalı və krem limonadları da hazırlayır. Və nəzərinizə çatdırım ki, nataxtar limonadlarına möhtəşəm bir kampaniya. Belə ki, 1-2 litrlik nataxtar limonadlarını alırsınız, qapağı açırsınız, qapaqda olan kodu, Azərsil fakturasız xət abonentləri 90-10-a SMS ilə göndərirsiniz və 2 dəqiqə pulsuz danışıq əldə edirsiniz. Belə ki, nataxtar limonadlarını içirsiniz, bol-bol danışırsınız. Məncə, çox yaxşıdır. Təşəkkür edirik sponsorumuza. Deyəcəklərim bu qədər. İndi bağlanırıq reklamlara. Reklamlardan qayıdınca daha maraqlı olacaq. Mütləq baxın. Qar dizdən olsa belə kimin pres konferansına gedərsiniz? Fikirləşəndə papağını qabağına qoyursan, yoxsa sazını? Əlbəttə, papağımı qalır. Kimin əlindən boğazda yığılmışsınız? Heç kəsin. Deyirlər, insan təbiəti sevir. Görəsən, təbiətə qarşı fikri ciddidir. Hansı addımı hələ ata bilməmsiniz? Atılmayasa addımım qalmıyor. Sən də kimisə yola vermək üçün deyirsən ki, nə qulluq edeyim? Yox, otuz mən deyim. Oğullar var ki, o cür çaydan maşını qupquru çıxardılar. Bizim ən az gülən qonağımız